ki, nərminə deyilən bu fikirlər həqiqətdirmi? Siz bunu demisinizmi? Və belə bir xanım varmı? Hansı ki, burada bir qurama düzəldəsiniz. Qoymaram həyatı boyu. Siz elə bilirsiniz ki, Allaha qurban olum. Allah heç vaxt mənim qarşımda bir düyün qoymuyubdur. Hansısa bir yolla onu gətirir mənim qarşımda açır. Hansısa vasitə ilə, hansısa vasitəçilərlə, kimlərinsə əli ilə də olsa, gəlir o mənim qabağımda bir yerdə açılır. Gec olur, amma gəlir açılır. Və siz burada bu programın çəkisindən, sambalından, mahiyyətindən, etibarından, nüfuzundan istifadə edərək çıx ora, rəhim gələcək sənə, sən də ora çıxandan sonra bir qadın da zəhv vursun ki, mən o uşağı götürmək istəyirəm, zahar da onu efirə dəvət eləsin, uşağı burada versin, daldada da siz gedəsiniz orada, 15 min pul alıb qoyasınız cibinizə və insan alveri ilə məşğul olasınız. Mən qoyardım bu ki, bu belə qalsın. Hazırlanmış cinayətlər barəsində doğru düzgün məlumat verən şəxs cinayət məsələsindən azad olur. Əgər bu xanım bunun başınamının ətrafında belə bir cinayətin hazırlanması barədə məlumat verirsə, bu məsələdə yayınlanır. Bu qadının onsuz da həyatı alt üstdür. Alt üstdür, bəli. Ana olmayıb. Ata o cürə baxıb ona. Qardaş yoxdur ki, doğma deyil ki, Cavid istifadə edir. Yəni Cavid də gəlib küçədə bu adamdan istifadə edir. Zəhər mənim, üzr istəyirəm. Mən elə bir anda qoşulsun efirə desin Cavid bunları. Elə bir anda yəni rastlanım artıq tükənmişdim. İnandım. İndi Cavid deyir ki, hər şeyi o özü təşkil eləyibdi. O özü bilər. Məsuliyyətdə sən qalacaqsan, Nərmin. Zaur, uşaq deyilik ki, biz o qadının üzünə baxanda hər şeyi onun doğru, dürüst danış bizə. Danışacaqsan. Danışacaqdı. Danışacaqdı. Hər şeyi danışacaq. Cavid, bizim səsimizə səs ver. Mən sənin özünü eşitmək istəyirəm. Mən bugünə qədər sənin bir kadrını da efirdə göstərməmişəm. Elə bir situasiyadan söhbət gedir ki, əgər bu həqiqətdirsə, mən məcbur olub onu verməliyəm artıq. Xanım deyir ki, Cavid məndən əlbir olub, insan əlverində adın hallanır. Və Nərmin, Cavid deyir ki, mən ümumiyyətlə görməmişəm o adamı. İndiyə nə qədər zar məlum o deyir mənim heçində, nə uşağın deyil. Uşağın internetdə zar uşağından da deyir, uşaq sən mənim deyil. Ebi yox, bunların hamısını İnsan alveri araşdıracaqdır. Birbaşa ora təqdim eləyəcəyik, Əkbər bəylə. Yazılı şəkildə, sən özün də dilindən izahatı verəcəksən, yazacaqsan, təqdim eləyəcəksən hüquq mühafizə orqanlarına. Birbaşa ora verəcək. Çünki burada oyun oyuncaq deyil. Bəlkə o qadın kimdirsə, o uşağı alacaq, aparacaq, nə bilim, orqanlarını satacaqdır. Öyrəyini satacaq. Elə deyilə deyil. Aparacaq, o da baha başqa qiymətə kiməsə satacaq, o ona satacaq, bu buna satacaq. Bu nədir, siz oyuncaq eləmişsiniz? Mən fasilə zar və insanlara verə zəng edəcəm. Mütləq, xahiş edirəm sizdən. Və çünki burada bizim eşitdiyimiz xəbər birbaşa onların araşdırması vacib olan xəbərdir. Bilməyən az zar və. Çünki biz bunu necə araşdıracaq bilmərik. Onlar onu necə araşdırmaq lazımdır, daha mükəmməl bilirlər. Çünki çox mükəmməl bir orqandır. Cavid bizə üzə çıxmamağa baxma, zar və. Bir dənə zəngə qaça-qaça gəlir. Bəli. İnsan alverinə. Bəli. O qadın kim idi, o qapıya gələn, buzovnadan düz Bərdəyə qədər gedən kim idi, o doğrudan mı buzovnadan idi, nə məsələ idi, bunların hamısı araşdırılacaqdır. Mən fikrimi söyləmək istəyirəm, bayaqdandan dinlədim, Allah kömək olsun, cümə günüdür. Düzdə, emosional bir vəziyyətdir bu, amma eyni zamanda biz bunların nəzər alaraq... Çox-çox özür istəyirəm, emosional olmamaq mümkün deyil, həcim, belə bir şey eşitmədən. Bilirəm, bilirəm, yəni mən də içimdə o narahatçılığımı hiss edirəm. Sadəcə bir məsələni mən qeyd edeyim ki, fikrimə qayıdacam. Yəni, xanım deyir ki, bir hicablı gəldi, filan elədi. Bunu biz buradan dəfələrlə, efir vasitəsilə qeyd eləmişik. Vizual görüntü, saqqal saxlamaq, hicab geymək, özünü mömin kimi göstərmək məsələnin mahiyyəti deyil. Heç vaxtı mömin, inanclı qadın və ya kişi bir insanın həyatında mənfi rol oynaya bilməz. Məsələn, mənim özümə bir şey müraciət olunanda mən onun detallarını araşdırıram. Necə, nə üçün? Yoxsa bir nəfər gəlir, sənə filan qədər pul verirəm, gidək vəkil ol, vəsilə ol, o uşağı mən götürürəm, bu da yalandan bağlansın, bir balaca da özün bir imanını aparsın. Əslində, bunu buradan bir mesaj olaraq qeyd eləmək istəyirəm ki, zahiri görkəmlərə inanmayın. Bəli. Quranın və Peyğəmbərin hədisləri var ki, namaz, ibadət insanları... Heç vaxtı, demək olar, Allahın əmrindən döndərə bilməz. Namaz insanları
düzlüyə dəvət edir. Oruc insanları düzlüyə dəvət edir. İbadətin mahiyyəti insanın düz olmasıdır. Əgər bir namaz, bir din, bir inanc, bir geyim insanları Allahın əmrindən döndərirsə, o inanc inanc deyil, din din deyil, əqidə əqidə deyil. Bunu bir mənalı. Və ikinci də Ramazan ayı, artıq üçüncü gününü biz yaşayırıq. Ramazan ayı bir bəslənmə ayıdır. Nəyin bəslənməsidir? Ruhun bəslənməsidir. Bu Ramazan ayı bizə çox şeyləri tərbiyə eləyir, təlqin eləyir, öyrədir, təşviq eləyir. Allah Teala bütün aylarda və bütün illərdə bizdən iki şey istəyir. İki şeydən başqa Allah bizdən heç nə istəməz. Çünki Allah möhtac deyil, ehtiyaclı deyil. Sadəcə o istəməyi də nədir? Sadəcə insan insanlığın dərk eləsin. Birinci, Allahın bizdən istəməsi, insan Allahın verdiyi nimətlərə şükranlığın bildirməlidir. Allah bizdən istəyir ki, bu nimətləri ki, bizə Allah verib, Allahım, bu nimətlərin müqabilində sənə təşəkkür eləyirəm. Göz vermisən, övlad vermisən, var vermisən, dövlət vermisən, şükürlər olsun Allaha. Mən təmənnasız nəfəs alıramsa, buna görə mən sənə təşəkkür eləyirəm. İkinci də insan etdiyi günahlarına görə Allahdan bağışlanmaqlıq istəməlidir. Bu iki şey Allah bizdən istəyir. Bəli. Bugün hər bir insan normalda günahkardır. Mən də günahkaram, hər bir oturan insanlar və bizi televiziyalardan izləyən insanlar, onlar hamısı günahkardır. Hərəmiz bir cür günahkarıq. Allah Quranda buyurmur ki, günahsız vəziyyətdə gəlin. Belə bir anlam yoxdur Quranda. Tövbə edin, gəlin. Yəni, bugün əlimiz çirkli olarsa, əlimizi yuyarıq, təmizlənərik. Ruhumuzun da yuyulmasının səbəbləri var. Və bugün Allah insanları Quran-ı Kərimdə tərbiyə eləyir. Və bəzən də suyun altında tərbiyə eləyir. Tamam, məsələn, Həzrəti Yunus Peyğəmbəri, Allah balığın Yunus balığın qarnından çıxartdı. Suyun altında bir tarixi olay göstərdi ki, ey insan, Peyğəmbərsən, amma səni tərbiyə elədim. Doğrudur. Və balığın qarnından çıxdın. Nəyə görə? İnni zələmtu. Bir kəlməyə görə Allah onu azad elədi balığın qarnından. İlahi, mən özüm-özümə zülm etdim. İnsanlar peşman olmalıdır. İnsanlar etdiyi əməllərə görə tövbə etməlidir. İnsanlar bir həyatdan ötəri ahirəti itirmək, bu böyük bir cinayətdir. Doğru. Bədənimiz ac olarsa bu dünyanı itirərik. Ruhumuz ac olarsa hər iki dünyanı itirərik. Ona görə bir qızımızı, bir şəxsi, bir bəşəri manipulyasiya eləmək, onu ələ alıb, onun şəxsiyyətindən istifadə edib, kölə vəziyyətinə salıb, küçüyə salmaq bu cinayətdir. Doğrudur. Və bir məqamda, bayaq xanım və bura dəfələrlə mən bunu eşitmişəm ki, həci, gəlirlər, deyirlər ki, bir hicablı qadın idi, bir, nə bilim, dindar kişi idi, filan sözü, hər bir saqqalı bir mömin idi. Yəni, hər saqqal saxlayan mömin mi olur və yaxud da hər hicab taxan mömin, möminədirmi? Hətta Quranımızda da var, mən əgər səhv desəm deyin ki, onlar hər kəsin yanında Allaha inandığını, dinə imana gəldiyini, Qurana biət elədiyini, Allahı tanıdığını söyləyərlər. Amma daldaya düşdükləri zaman yenə öz bildiklərində olurlar. Bəli, bunlar münafiqlərdirlər. Yəni, cəmatın yanında özlərini... Bəli, iki sifətli. Cəmatın yanında, Quranda var, bu. Quran bunu deyibdir. Bilib ki, 7-ci əsrdə Allaha qurban olduğum bunu göndərəndə, bilib ki, belə insanlar olacaq. Din pərdəsi altında gələcəklər, insanları aldadacaqlar, başqa-başqa mənfur işlərlə məşğul olacaqlar. Onlar təbii ki, əgər 13 əsrdirsə bir Quran stil kimi dayanıbsa, bir dağ kimi dayanıbsa və ona kimsə ləkə gətirə bilməz. 2-3 nəfər, 4-5 adam özünü aldadaraq, cəmatı aldadaraq, bunlar ləkə gətirə bilməzlər. Bunlar Qurana, İslama, İslamiyyətə ləkə gətirə bilməzlər. Zahar bəy, bir zəhmət olmasın, bir kəlimə deyim, sözlə uyğun. Hədislər var, deyir ki, əgər bir dəfə bir şəxs səni aldatdısa, tərəf, Allah deyir, ona lənət eləsin. Əgər ikinci dəfə allanmısansa, Allah sənə lənət eləyəcək. Sənə də lənət eləyəcəkdir. Tamamilə budur. Və indi mənə deyirlər ki, Cavid telefon xəttindədir. Cavid, salam. Hacı, o ayədir. Cavid, salam. Cavid, Nərmin dünən bir otaqda söhbət eləyirdi və bizdə video materiallar da var, onun çəkilişləri də var, video materiallara da düşüb hamısında və bayaqdan burada danışdıqlarımızı yəqin ki, siz eşitdiniz. Nərmin, mən özüm verilişə baxa bilmirəm, baxmıram, mənə zəh vurub deyirlər. Tamam, o zaman zəh vuranlar adətən birini, ikisini, beşini üstünə qoyarlar və yaxud da ki, əksildərlər. Nə deyilib burada, deyirəm sən? Bir cümlə deyiblər, bir cümlə kifayət deyir ki, deyirmiş ki, mən onu demişəm ki, gəl uşağı sataq, 30 min 15-15 belə eləmi? Baxın, belə oldu söhbət ki, Zaurun verilişinə çıx, Nərmin,
Qulaq as mənə sonuna qədər. Nərmin, çıx Zaurun verilişinə. Zaurun verilişində sən uşağından imtina elədiyini, onu uşaq evinə qoymaq istədiyini söylə, saxlaya bilmədiyini söylə, imkansızlıqdan bundan imtina etmək istədiyini söylə. Bizim tapdığımız bir adam da ailə də efirə zəng eləsin. O da desin ki, mənim də uzun illərdə uşağım olmur. Gəl o uşağı bizə verginə. Nərmin də buna razılaşsın. Biz də burada deyək ki, hə, nə gözəl insandır. Götürsün. Hərçənd ki, burada belə bir 11 ildən çoxdur ki, mən bu proqramı aparıram. Burada heç vaxt elə hadisə baş verməyib ki, kiminsə uşağını buradan götürək, kiməsə verək. Çünki o orqanın biz o orqan deyilik ki, kiminsə övladını kiməsə verək. Bunun üçün xüsusi orqanlar var. Özünüz də azdan çoxdan bilirsiniz, hüququ da bilirsiniz. Bu başqa bir mövzudur. Və 10.000 birinci verəcəklər, sonra da 20.000, 30.000 olacaqdır, 15-15-də aramızda bölərik. Belə bir söhbət olub mu aranızda? Zahar bəy, siz bir o vətəndaşdan soruşun, görün, onu mən nə vaxtsa görmüşəm mi? Telefon danışığı olub bu, hansı nömrə ilə danışmışam, harada görüşüb demişəm o sözü ona. Bir onu bir soruşun, onunla. Cavid, sənə əvvəlcə sual verməyəsən. Mən sənə danışmam, adboy verəcəm. Sənə mən danışmam səndən. Sən şərti böhtansı, çıxmışsan efirə, ağır cinayətə sən mənə böhtan atırsan. Təbii ki, mənimlə danışmayacaqsan, qanunla danışacaqsan. Mən sənlə danışmıram. Sən əvvəlcə səni öz övrədimə atalıq bir mənəm deyirsən. Bir saniyə, Cavid, gözləyin. Cavid, gözləyin. Mən bu adamı danışmışsın, soruşun görür. Niyə danışsın? Bəs mənim dediyim nədir? Dediyim hansı düzdür? Uşağımı gəldim ki, Cavidindir, dedin yalandır. Dedim, Cavid, mənlə üzr istəyirəm. Dedin yalandır. Nərmin, bir dəqiqə gözlə, bir dəqiqə gözlə Nərmin. Reyhan, mən sən Nərmin kimi tanımamışam. Sən özünü mənə Reyhan kimi təqdim eləmişsən, mən sana Reyhan adına mürəcət edeyim, qulaq. Tanıdan var. Sən elə bu oyunlar nəyə lazım idi? Bax, bu nəyə gərək idi bu şeylər ki, sən müəllimin kim idi? Ona gərək idi ki, sən uşaq dünyaya gəlib, gətiribsənsə bu qadından, zəhmət çəkib, bu uşağa sahib durmalısan. Niyə o xanım o evladı dünyaya gətirəndə mənlə əlaqə saxlamadı? Cavid, bu qədər də üstümə gəlmə, sənə mən 4 aylıq hamilə olanda mən dövlətə müraciət elədim. Operasiya yolu ilə denta, ona da gəlmədin. Mən sənə dedim ki, ağır əməliyyat olanda sestralar mesaj göndərdi. Cavid, bir şey soruşacağım sizdən. Cavid, siz bu denta, menta, bunlar hamısı olundu, bu faktor, bunları biz bilirik, bu öz yerində. İkinciyə qalan yerdə, bax, siz neçə vaxtdır ki, Nərminlə danışmırsınız, ümumiyyətlə kontaktınız yoxdur. Var bəy, mən o adamla haradasa deyim də, sizdə o SMS-lər var iş. Bəli. Ondan sonra mənim o adamdan heç bir danışığım olmuyor. Başqa bir nömrə ilə də zəng eləməmişsiniz də, Cavid. Cavid, siz özünüz bir şey də soruşun. Başqa bir nömrə ilə də, yəni dostun, tanışın, Zaurun, Məmmədin nömrəsi ilə də zəng vurmamışsınız də, yəni belə bir şey. Həyatı boyu, Zahar bəy, mən hər bir dediyim ifadənin məsuliyyətini dərk edirəm. O adamla sizdə olan o SMS-ləri mənə yazırıq, mənim daim filan yerdədir, mənim əmim filan kəsdir. O mənə, o tür adamlarla mənə hədə qorxu gəlir. Mənim ondan sonra adamla heç bir danışıq olmuyor. Elə mesajlar var əslində. Bir dənə o uşaq məsələsində o mənə dedi ki, yəni uşaq, yəni ki, hamiləyə. O mənə başqa növrə zəhv vurmuşdu. Mən də dedim ki, gəl görüşək, gedək həkimə. O görüşə gəlmədi, məndən pul tələb edirdi. Qıl orada deyir ki, mənə 100 manat, 100 manat bu pul göndərib Ağdama. Deyir özdə taksi ilə göndərib. Bunun hamısı böhtandır, yalandır. İndi də pişir ola deyir ki... Bu müqəddəs ayda Allahından qorx, ya Allahından qorx. Kimlə göndərmişəm? Müqəddəs ayda Allahından qorx. Taksi şoförü çıxas da orta, taksi şoförü kimdir? Kimlə göndərim o pul? Çıxas da orta çıxar. Sən oteldə olanda sənə zəhv vurmuşdu. Cavid, Cavid, nə danışsınız, danışın, orada bir dənə uşaq var. Cavid. Cavid, orta bir dənə uşaq var. Mən yenə deyirəm, versin məhkəmə, atarım faktum məyən edilsin, o övlad mənimdirsə, mən ona övlad etibar eləmərəm. Mən götürüb övladımı saxırdım, versin məhkəmə. Onun bu hərəkəti... O, bu öz yerində, sən istəyirsən ki, götürəsən. Bu da deyir ki, o məndən ona görə götürmək istəyir ki, uşağı satmaq istəyir, deyir. Bəli, vermək istəyir Aliyyə. Amma, Aizar bəy, Nərimovda biz analiz verəndə edim istəyirsən, saxlaya bilmirsən səz. Sizin o əməkdaş da bəlkə də mənim o cümləmi eşitdir, çünki yaxında dayanmışdır. Mən onu görüb saxladım, qaydı, hə, çox yaxşı olar. Sən götürüb onu tərbiyə eləməni saxlamağın daha məqsədə uyğundur. İndi də götürüb deyir ki, çıxır ora 30 minə satax, 15-15. Bu hansı bir faktan
bir şikayet koysun, subut görüm, harada biz görüşürüz. Cavit, sən hüquq... bizim telefon danışığımız sən olur. Sən hüquqşünassan, heç vaxta fark koymursan. Əlbəttə sən gəldin, sən maşınla gəldin, özün düşmədin. Təbii ki, özün görsənmirsən, axı. Sən hüquqşünassan, sən səviyyəli bir insan. Mən də heç kimsiz bir insan. Bizim bir danışığımız olmalıdır. Mən necə gəldim, axı? Bunun bir əsası olmalıdır. Düz deyirdi, onu subut eləyən bir şey var mı ortada? Var mı subut, ay Reyhan? Hə? Subut, yox, o uşağından imtina eləmir ki. Uşağın DNT analizinə də gəldi. Uşağın DNT analizinə də gəldi. Gəldi, getdi analizini verdi. Bəlli oldu uşaq bununkudur. DNT analizi kim nədir bir dəqiqə hal-hazırda? Bizdə. Bizdə. Verin məhkəmə atalı faktı müəyyən olunsun da. O nə? Sən atalı faktının müəyyən olunması ilə bağlı bir problemin yoxdur ki. Zadə, versin məhkəmə, amma burada Ayzar bəy, bu Əkbər müəllim, Hörmət Əkbər müəllim mənim cinayətimi çox gözəl, bu ağır cinayətdə çıxıb ki, informasiya vasitəsilə mənə belə san atır. O sonrakı məsələ Zadə. Onun cinayət nəsibə cəlb olunmaz. Bu başqadır, bu başqa məqamdır. Başqa deyil, mən onunla bağlı müraciət eləyəcəm, ağır cinayətdə çıxıb mənə belə san atır ki, uşağı sataq. Bəli, öz dilindən video görüntülər də var. Bəli, bu məsələni araşdıracağıq, biz də təqdim eləyəcəyik. Çünki bizdə video görüntülər də var. Sənin ağlın başa gələcək. Andosun ama uşaq istəmir. Zahar müəllim, o uşaq başqa məqsədlə istəyir. O uşaq istəmir. O uşaq istəyir insan. Bayaq sən özün burada, Nərmin, sən bayaq özün burada dedin ki, o qadının bizim evimizə gəlməyini imanımı yandıra bilmərəm. Mən bilmirəm ki, onu Cavid göndərib yoxsa yox. Bəli, mən onu deyə bilmərəm. Bəs yaxşı, bu qadın hardan durub gəlib sənin evinə? O qadının soruşanı deyəcək Zahar bəy. İnsan hardan gəlibdi? Polislər soruşan necə? Necə bilmirəm? Nərmin, necə bilmirəm? Burada gələk olmasa real danışaq da. Başına gələnlər az deyil səni. Amma qadın yətəsi ki, mənim özümdə və deyil. Yox, hey, özü deyil, bayaqlarım özü. Cavid efirə qoş. Bir saniyə, Cavid. Bir saniyə, xəttə gözləyin siz zəhmət olmasa. Cavid burada qoşulmamışdan qabaq. Nərmin burada nə dedi? Dedi ki, mən imanımı yandıra bilmərəm. Mən bilmirəm ki, Cavid onu mənim qapıma göndərib, yoxsa göndərməyibdi. Elə dedin yoxsa yox? Bəli, amma Cavid əvvəlcədəndən elə bir adamla göndərmişdi ki, saxlaya bilmirsənsə, verək Aliyə. Verək Aliyə. Kimi göndərmişdi? Hara göndərmişdim, hara? Kimidir, tanımadım. Kimidir, adı nə idi gələn adamın? Özün təqdim eləmədi, dedi Cavid. Haydi. Ayb olsun, ayb olsun. Mikrofona danış. Gəlin uşağımı görüm də. Aha, o deməkdir ki, uşağı satır, ha? Ayb olsun sənə. Mənə dedi ki... Bir saniyə Cavid, bir saniyə. Cavid icazə verdi, heç olmasa bir saniyə. Mənə dedi ki, yəni, saxlaya bilmirsənsə, versin mənə, mən də verim Aliyə. Pul demişdi onda. Yox, pul demişdi onda. Pul deməmişdi, dedi, hörmətin nədə olmayacaqdır. Bu desin də, deyin, niyə demişsin? Harada görüşün, yerimizin desin də. Hörməti olunacaqdır. Bunu sübut eləyən nə var ortada? Vaxt sübut qoymur, zəhərmə. Bircə dənə onun sübutu uşaqdır. Deyə nə qədər o heç mi? Bütün şəkillərimi, bütün nə varsa hamısının ondadır. Aşı, subutumuz oldu ki, gəldi bu xaric rızalar bədə ki, mənim sifətimi göstərməyin. Getdi genetik ekspresiya verdi, çıxdı, təsdiqləndi, artıb başqa nə fakta istəyir? Verəcək məhkəməyə, məhkəmə də əgər bunun yerə mübahisədə 2500 manatdır, 3000-ə yaxındır. Zav, çox üzr istəyirəm. Bu xanım həm helə, həm belə onsuz da uşağını vermək istəyir. İzaur götürdü, nə bilim, Ezə xanım götürdü, könül götürdü, fərqi yoxdur. Para vermək istəyirik, siz nə danışırsınız ki, onu xanım? Atasına vermək istəyirik. Oyuncaqdır bu, atasına vermək istəyirik uşağı. Yox, yad bir insan... Qoy desin, üzr istəyirəm. Cavid istəyir uşağı. Yox, gözləyin. Cavid burada sən, xəttə sən. Eştirəm, var mən, eştirəm. Qulaq az. Sən atasına vermək istəyirik uşağı. Düzünü deyə ama. Mən tükənmişəm. Onda Cavid, gəl uşağına sahib çıxı. Gəl uşağına sahib çıxdı. Bu ya uşağına... Məhkəmə hırsası vardı, kim çırıbdı? Onun güclü müəllimi var. Anam. Orada. Niyə cırdı uşağın? Uşağının doğum haqqında şəhadətnaməsini anan niyə cırdı? Atamın adını olduğuna görə. Onu təkrar almaq olar da. Bu da imtina Cavidə verirsə, bunu rəsmiləşdirir ona Cavidə. Mən də Respublikanskidə əməliyyat olanda anam yanı qəbul etmədi. Uşağı qoy, çıx ki, çıxaq. Anam yanı dedi, çıx, uşağı gətirmə. Ay, sən nə Ey, Könül xanım, bir saniyə, bir saniyə. Ana deyil axı da, analıqda axı. Gəldim. Ay, kimə verə bilər? Cavid, Cavid.
də 20 yanvarda Stanovka. Cavid, qulaq as, Cavid, qulaq as bir dəqiqə, Cavid. Sonra deyir kafedə işləyirdim, kafedə gəldi belə. Cavid, qulaq as bir dəqiqə, Cavid. Cavid. Bu şeylərin hamısı olub keçibdir. Hər şey olub keçibdir. Yəni sən özün də zaten hiss edirsən, sən özün də bilirsən ki bu uşaq sənin uşağındır. Yəni bu aydın öz yerində. Bə qıymayın da bu uşağa da Cavid. Bu uşağa niyə qıyırsınız? Yazıq deyil bu uşaq. Yazıq deyil bu uşaq Cavid. A, o uşağa bir gəlib bir dəfə görsən, sən görsən onu, sənin balanı görsən hansı vəziyyətdə o burdan daşıyır Bərdiyə, Bərdədən bura pişik balasını ağzında daşıyan kimi, bir ədyala bükür, birdən bir əyni var, əyni yoxdur, yeməyi vaxtına ver. Sən ürəyin yanmır öz balan üçün, Cavid. Var bəy. Yaxşı, sən övlad istəyirsən, sən niyə bir dəfə gəlmədin? 9 aylıq uşaqdır, elə bilirsən ki 2 aylıq deyir o. Bu yetdi, ay canım, bilirəm, siz humanist. Hə, bilirsənsə, bəs niyə bayramın günündə bir dənə sən deyirsən uşağımı istəyirəm. Zahar müəllim kömək eləyir, müəllimə xam, özgələri kömək. Yəni sən Zahar müəllimin verilişinə bir dənə göndərə bilməzdin ki, alın bunu, verin bunu uşağının yeməyini. Sən əgər uşaq istəyirsənsə, göndərin. Ax, uşaq istəmirsən. Yerə, orada ifadə verəcəklər ki, bu adam nə cür insandır? Mən indiyə qədər onun haqqında deyirəm, mən pisim sənəm, mənim həyatım pis keçibdir. Mən küçələrdə mən öz başına mən valideyn sevgisi görməmişəm. Sən ona yiyət duracaqsan sən. Yetər ki, o valideyn sevgisi görsün. Mənim kimi internatlarda böyüməz.
kolumdan. Hiç eləmə. İndi də tut kolumdan. Nə olur, uşağım üçün, öz evladın üçün. Sevgisi görsün. Mən qulağı astım.